Yasunari kavabata, gülmeyen adam. Sema tünd yaşıl mavi rəngdeydi və möhtəşəm Seto çini qabına bənzəyirdi. Yatağımda uzanıb çaydakı suyun rənginin dəyişməsini izləyirdim. Bizim filmdə baş rolu oynayan aktyorun 10 gündən sonra teatrda tamaşaları başlayırdı. Ona görə də bütün həftəni çəkilişlər gecə gündüz gedirdim. Çəkilişlərdə yalnız senarist kimi iştirak edirdim. Çox əziyyətim olmurdu. Amma məndə də uzun yuxusuz gecələrdən sonra dodaqlarım çartlamışdı və Yupiterlərin kör edici ışığından gözlərim ağrıyırdı. Bu gecə ulduzlar artıq sönəndə yataqxanaya qayıtmışdım və çox yorulmuşdum. Amma möcüzəli yaşıl-mavi farfora bənzəyən səma məni canlandırdı. Hər şeydən qaba gözümün qarşısına gözəl Sizio küçəsi gəldi. Orada böyük körpünün yaxınlığında, bu yaxınlarda Xrizantema Avropa restoranında nahar etmişdim. Üçüncü mərtəbənin pəncərəsindən Xiqasi dağındakı yaşıl ağacların görüntüsünə baxıb ləzzət almışdım. Dağlara yol küçənin ortasından başlayır və onlar ovuc içi kimi görünürdü. Mənzərə çox adidir, amma Tokyodan gəlmiş mənim üçün qeyri-adi idi. Gənc yarpaqların yaşıllığı məni heyran etmişdi. Sonra isə antikvariyat mağazasında gördüyüm teatr maskalarını xatırladım. Qəribə gülən maskalar idi. Lənət şeytana, əla ideyadır. Gözlənilmədən beynimə gəlmiş yaradıcı tapıntıdan sevinərək tez kağızı götürdüm və yazmağa başladım. Qısası, ssenarim üçün son səhnəni yazdım. Mətni bitirdikdən sonra onu rejissorun adına olan qeydə əlavə etdim. Ssenarinin son epizodunu fantastik planda etmişdim. Son səhnədə personajlar gülümsəyən maskalarda görülməli idilər. Kinodakı tutqun məqamları gözümün önünə gətirərkən heç də ürək açan təbəssümü yeri görünmürdüm. Ona görə də qərar verdim ki, axmaq reallığı gözəl gülümsəyən maskalarla əvəz eləyim. Sonra əl yazmanı götürdüm, studiyaya getdim. İşdə heç kim yox idi. Yalnız stolların üstündə səhər qəzetləri görünürdü. Gözümə bufetçi sataşdı. Zəhmət olmasa bunu aparıb rejissor yuxudan oyanan kimi ona verin, dedim və qatlanaraq zərfə qoyulmuş əlyazmanı verdim. Hazırki ssenaridə hadisələr psixiatri xəstəxanada baş verirdi. Hər gün studiyoda çəkilişlər zamanı bədbəxt dəlilərin canlanmış həyatını görərkən özümü pis hiss edirdim. Elə bilirdim bu qaranlıq və dəhşətli hadisələrdə işıqlı bir yer tapa bilməyəcəm və film batacaq. Düşünməyə başlamışdım ki, xoşbəxt sonluq tapa bilməməyim öz xarakterimin bədliyi ilə bağlıdır. Ona görə də maskalarla bağlı epizodu tapanda çox sevinmişdim. O dəqiqə parlaq komik finalı gözüm qabanı gətirib şənləndim. Bütün xəstələr hamısı bir nəfər kimi gülən maskalarda olacaqdılar. Studiyanın şüşə divarları yaşıl rəng almağa başladı. Gün işığı yavaş-yavaş səmanın yaşıl-mavi rəngini yudu. Sakitləşmiş halda yataqxanaya qayıdıb şirin-şirin yatdım. Maskaları almaq üçün göndərilmiş adam studiyaya saat 11-də çatdı. Bugün bütün səhəri Kyoto-dakı bütün oyuncaq dükanlarını gəzdim, amma heç yerdə normal maska yox idi. Elə bunu tapa bildim. Göstərin görüm, soruşdum. Paket açılandı isə kədərlə dedim ki, bunlar yaramaz. Elə də bilirdim, maska almaq üçün getmiş rekvizitor kədərlə başını bulladı. Mənə elə gəlir ki, hardasa gülən maska görmüşəm. Ona görə də bütün gün mağazaları gəzdim, amma nəticə olmadı. O teatrda olan maskalar kimi maska istəyirdim. Əlimdə çox pis bir maskanı götürərək az qala ağlayaraq dedim. Maska əsl olmalıdır, əsl incəsənət əsəri. Bunlar isə saxtadırlar. Buna ancaq toyuqlar gülər. Yenə də gülməli şəkildə dilini çıxarmış qəhvəyi maskaya baxaraq dedim. Mənə hamar, ağ üzlər lazımdır. Onlarda yumuşaq təbəssüm olmalıdır. Bu maskalar isə ekranda qara görünəcəklər. Amma bunun öhdəsindən gəlmək elə də çətin deyil. Rejissor güldü. Çəkilişləri dayandıraraq maskaya baxıb dedim. Götürüb ağ rəngi boyayarıq. Səhər tezdən final səhnə çəkilməli idi. Oyuncaq mağazasından olan maskalar yaramadı. Yeni maskalar tapmaq üçünsə vaxt yox idi. Ona görə də rejissor təklif elədi ki, maskaları özümüz studiyada hazırlayaq. Yox, dedim. Ya əsl incəsənət maskaları, ya da imtina edirəm bu ideyadan. Bilirsiniz nə edək? Ssenari bölməsinin işçisi məni başa düşdüyünü göstərən səs tonu ilə dedi. Gəlin biraz da axtaraq. İndi saat 11-dir. Kyoto'nun yeni hissəsində yəqin hələ heç kim yatmır.
Mənimlə gedirsiniz? Sevinərək soruşdum. Təsdiqlədi. Birlikdə maşına oturub çay dambasının yanı ilə şüdüdük. Çayın digər sahilinə universitet klinikasında pəncərələrdən parlaq işıq süzülürdü. İşıq suda əks olunurdu. Bütün bu saysız hesabsız pəncərələrin arxasında xəstələrin əzab çəkdiyini düşünmək çətin gəlirdi. Əgər uyğun maska tapa bilməsək, ondan sonra kadrlarda psixiatri xəstəxananın parlaq işıq süzülən pəncərələrini və bu işıqların suda əksini də göstərmək olar, deyə düşündüm. Biz senari bölməsinin işçisi ilə bir oyuncaq piştaxtasından digərinə keçirdik. Artıq mağazalarda bağlanırdı. Yumru qadın sifətli 20-yə yaxın maska aldıq, amma bu bizə heç lazım olan deyildi. Onlar çox xoş idilər, amma əsl incəsənət əsərindən çox uzaq idilər. Sizio küçəsi artıq yatırdı. Biraz gözləyin, senari bölməsinin işçisi dedi və döngəni döndü. Bu küçədə çoxlu antikvariat mağazaları var idi. Budda mədəniyyətinə aid əşyalar satılır. Məncə, burada no mədəniyyətinə aid nəsə tapa bilərik. Amma küçədəki bütün mağazalar artıq bağlanmışdı. Az qala hər antikvariat dükanının qıfıl deşiyindən içəri baxdım. Yaxşı, səhər saat 7-də burada olaram. Onsuz da bütün gecəni yata bilməyəcəyik. Mən də sizinlə gedəcəm. Xahiş edirəm, məni oyadarsınız. Amma o məni oyatmadı. Özü tək getdi. Studiyaya çatanda hamı son kadrların çəkilişi ilə məşğul idi. 5 dənə qədim və möhtəşəm maska tapılmışdı. Mənim planıma görə onların sayı 20, hətta 30 olmalı idi. Amma bu möhtəşəm, möcüzəli, yumuşaq təbəssümlü 5 maska da bəs edərdi ki, tamaşaçılarda daha yüksək ali hisslər oyatsın. Sakitləşdim. Özümü senariyimdə həyatlarını yazdığım psixi xəstə insanların qarşısında borcumu ödəmiş kimi hiss edirdim. Maskalar o qədər baha idi ki, onları ala bilmədim, kiraya götürdüm. Senari bölməsinin işçisi dedi, biraz ləkələnsə onları geri götürməyəcəklər. Bu xəbərdarlıqdan sonra maskalara toxunan hər kəs əvvəlcə əllərini yuyurdular. Sonra isə onu çox bahalı əşya kimi ehtiyatla əllərinə götürürdülər. Lakin çəkilişlərin sonunda məlum oldu ki, maskalardan birinin yanağında hardan olduğu məlum olmayan sarımtıl ləkə var. Bəlaya düşdük. Senari bölməsinin işçisi yanıqlı-yanıqlı dedi. Yenə də silməyi yoxlayacam. Bəlkə getdi. Yaxşı, tez onu sakitləşdirin. Darıxma. Nə qədər edirsə ödəyib bu maskanı özümə götürəcəm. Mən həqiqətən bu maskalardan heç olmasa birinin sahibi olmaq istəyirdim. Arzulayırdım ki, gələcəkdə bütün dünyada dostluq və mehribanlıq hökm sürəndə bütün insanların üzündə belə mehriban, xoş təbəssüm olacaq. Tokyaya qayıdandan sonra evə dəyib, o dəqiqə xəstəxanaya arvadımın yanına getdim. Uşaqlar növbə ilə maskanı taxıb şən-şən gülürdülər. Razı qalmışdım. Ata, indi də sən tax. Uşaqlar məndən yapışdılar. İstəmirəm. Xahiş edirik, tax. Yox. Yaxşı da, balaca oğlum, dəcəli edərək ayaq barmaqlarının üstündə dayanıb maskanı üzümə taxmağa çalışdım. Hirslənməyə başlayırdım, amma arvadımın vəziyyəti məni sakitləşdirdi. Bəsdir, o uşağın üstünə qışqırdı. Gəlin onu anamıza taxaq. Uşaqlar dostcasına gülərək onun yanına getdilər. Dayanın, axı ana xəstədir. Onları dayandırmağa çalışırdım, amma artıq gec idi. Yatağda yatan xəstə arvadımın üzünə taxılmış gülən maska dəhşətli görünürdü. Maskanı çıxarmağa tələsdim. Arvadım çətinliklə nəfəs alırdı. Amma məni başqa şey dəhşətə gətirirdi. Maskanı çıxaran kimi arvadımın üzü mənə çox çirkin, eybəcər göründü. Bu əyilmiş sifəti görəndə tüklərim biz-biz durdu, donub qalmışdım. Elə bil ki, bu üzü həyatımda ilk dəfə idi görürdüm. Bu gözəl, zərif, gülümsəyən maska bir neçə saniyəli arvadımın üzündə qalan kimi ona eybəcər olduğunu hiss etdim. Bu heç eybəcərlik də deyildi, üzdə dəhşətli üzgünlük, yorğunluq vardı. Amma bu gözəl maska bir neçə saniyə arvadımın üzündə qaldıqdan sonra onun üzü daha çirkin və yazıq görünməyə başlamışdı. İndi sən taxata, uşaqlar qışqırdılar. İndi sənin növbəndir. Bəsdir, əl çəkin, qəfil qışqırdım və ayağa qalxdım. Əgər bu maskanı giyinib sonra soyunsam, arvadıma çox dəhşətli görünərdim. Gözəl maska qəddarlıq oldu. Qəlbimdə dəhşətli şübhə yarandı. Görəsən, arvadımın üzündə görməyə alışdığım o mehriban, zərif təbəssüm özü maska deyildi ki. Qadın təbəssümü də bu maska kimi süni deyil ki.
Cəhənnəm olsun maska, cəhənnəm olsun sünilik. Qərar verdim ki, Kyoto'dakı studiyaya telegram yazım. Maska olan kadrları kəsin. Amma elə o dəqiqədə telegramı cırdım. Tərcümə etdi Gülər Qasımova. Səsləndirdi Şəbnəm Sadıqova.